Salam, hər vaxtınız xeyir olsun izleyicilerim. Bu videoda mən Balaxanadayım. Balaxanaya gəlmişkən Balaxanada gördüyüm gözellikleri çekmeye bilməzdim. Mən də bir dizayner olarak gözellik görəndə həmişə istəyirəm ki, o gözellikleri çekeyim, ışıqlandırım, hamıya göstərim. Balaxana həqiqətən çok güzel təmir olunub, çok güzel dizayn olunub. Balaxanını o kadar güzel işleyiblər ki, yəni bir dəfə buraya elə belə gəlmişdim gəzmək üçün. İkinci dəfə gəldiyimdə elə dedim ki, elə çəkim, sizlərə də göstərim buranı. Burada çox maraqlı yerlər var, çox maraqlı. Həqiqətən Balaxanı təmir edərkən Balaxanda köhnə memarlıq abidələrinin hamısını bərpa ediblər. Balaxanının çox böyük tarixi var, Balaxanı tarixi bir yerdir. Neft də ilk dəfə Balaxanda çıxıb. Balaxanı vaxtıykən İpək yolunun üstündə yerləşən bir yer olub. Çindən İspaniyaya qədər uzanan İpək yolunun üzərində yerləşib. İndi gedirəm, Balaxanada maraqlı yerlər var. Qum hamamı var, məscid var. Balaxanı Mirzə Əkbər Sabirin məskənidir. Burada olan maraqlı nə varsa hamısını çəkib göstərəcəm sizə. Deməli, gəlib çıxdıq qum hamamına. Qum hamamı deyilən yer, baxın, buradır. Qum hamamı buradır. Hər nə qədər hamam görünməsə də burada, hamam olmasa da, bura 14-cü əsrdən qalma bir yerdir. Ona görə də burada qalıntılar var. Yəni bunların da qalmağına şükür. Şükürlər olsun ki, bugünə qədər belə gözəl tarix qalıb. Buradır. Bura hamısı qumun altında olub. Burada qumu təmizləyiblər. Bu gördüyünüz daşların hamısını üzə çıxardıblar, qumu təmizləyib. Balaxanı çox gözəl yerdir. Həqiqətən çox bəyəndim. Balaxanda ümumiyyətlə ekoloji vəziyyətin yaxşılaşdırılması üçün çox böyük işlər görülüb. Burada kimin əməyi keçibsə, kimin əziyyəti keçibsə, hamıya əhsən, halaldır. Çox gözəl işlər görüblər. Elə qabaqda çox maraqlı yerlər var. Oraları da gəzib göstərəcəyik sizə. Qum hamamının içərisində çəkib göstərəcəm sizə. Belə maraqlı yerdir. Buralar məncə, mən elə düşünürəm ki, buralar ocaq qalamaq üçün olan yerlərdir. Mən elə düşünürəm, amma dəqiq bilmirəm buralar nə üçündür. Burada olan deşiklər bunlar məlum məsələdir ki, pləkənlər olub. Bu formadadır. Kərpicdən hörüblər, daşdan hörüblər, kərpicdən hörüblər, qayadır. Çox maraqlıdır. Bunlar hamısı qaya daşlar deyəsən. Bir sözlə, gözəl və böyük bir tarixdir bura. Möhtəşəm. Keçək, o tərəfə də giriş var. Oralara da baxaq. Bəh, bəh, bəh. Əladır. Keçmişdə möhtəşəm memarlar olub. Möhtəşəm. Çox gözəl zövqlər olub, çox gözəl belə ideyalar olub. Sadə bir formada tikilib, sadə bir şeydir. Amma deyim ki, o vaxta görə çox böyük işlər görüblər. Hal-hazırda, indiki dövrdə baxmayaraq ki, bütün instrumentlər var, bütün şəraitlər var. Bütün ustalar yox, bəzi ustalar, bəzi. Deyərdim ki, bəzi deyənə 90% ustalar. Deyərdim ki, baxırsan ki, işin öhdəsindən gələ bilmirlər. Yəni, baxmayaraq ki, bütün şərait var, hər şey var. Amma keçmişdə bunların heç birisi olmayıb. Bunların heç birisi olmamağına baxmayaraq belə gözəlliklər düzəldiblər. Bura yəqin ki, o vaxtı çox gözəl olub. Mən elə təsəvvür edirəm. Qum hamamı buraydı. Bir də burada ovdan var. Deməli, bura su quyusudur. Hal-hazırda həmən qapı bağlıdır, su quyusunun qapısı bağlıdır. Orada giriş var, həmən giriş bağlıdır. Amma nə qədər bağlı olsa da biz buradan çalışacaq ki, çəkib göstərək. Qapısı buradır. Hal-hazırda bura bağlıdır. Amma içərisi möhtəşəmdir, gözəldir. İndi ön kamera ilə çəkəcəm, onda görərsiniz oranın içərini.
Kuyu temeli o dibde yerleşir. Su var onun içinde yoksa? Yok, evveler olur, sonra da olmaz. Hal-hazırda içinde su yoktur. Böyle bir formada tüneldir, 40 tane pirekendir. İndi isə gedirik Hacı Şəhla Məscidinə. Orada maraqlı yerdir deyirlər. Mən görməmişəm. Mən də ilk dəfə görəcəm oranı. Hal-hazırda qəbirstanlığının içindən keçirik. Pirekənlərlə qalxırıq yuxarı. Gəlib çatdıq Hacı Şəhla Məscidinə. O gördüyünüz yer Hacı Şəhla Məscididir. Məscidə giriş bağlıdır. Bağlı olduğuna görə də içəri girə bilməyəcəyik. Yoxsa içəri də girib içəridən də çəkərdim. Burada Hacı Şəhla Məscidin yanında Şakir Ağa türbəsi də var. Burada məscidin üstündə, bir də türbənin üstündə güllə izləri var. 1918-ci ildə mart ayında baş verən hadisələrdən qalan izlərdir bunlar hamısı. Burada elə də dərindən güclü izlər yoxdur, amma orada daha çox izlər var. İndi oranı da çəkib göstərəcəm sizə. Türbə buradır. Şakir Ağa türbəsidir bura. ...1918-ci ildə mart ayında tarixi bilənlər bilir burada nə baş verib. Baxın, burada olan hamısı, bunlar hamısı güllə izləridir. Bunlar hamısı güllə izləridir. Bir dənə belə xəyali, psixoloji olaraq bir dənə təsəvvür edin ki, oradan bura atəş açırlar. Belə. Çox dərinliyə getməyəcəm, tarixdən danışmayacağım. Çünki tarix dərin bir məsələdir. Tarixçilər danışsa daha yaxşı olar. İndi isə gedirik Şah Səfi Kərvansarayına. Gedək, o kərvansarayı da mən ilk dəfə görəcəm və çəkib sizlərə də göstərəcəm. Şah Səfi Kərvansarayı buradır, bu gördüyünüz yerdə, arxamda olan yerdir. Burada da yuxarıda kimi güllə izləri var. Yaxından baxsaq, səhv eləmirəmsə bunlar hamısı güllə izləridir. İçərisini çəkə bilməyəcəm, çünki qapısı bağlıdır. Mənə dedilər ki, yəni burada kənd əhalisindən maraqlandım, soruşdum. Dedilər ki, içərisi boşdur. Yəni, içəridə heç nə yoxdur. Bildiyiniz heç nə yoxdur. Ona görə də da buranı xahiş eləmədim ki, açsınlar. Bağlıdır bura. Burada Mirzə Ələkbər Sabir adına olan məktəb var. Orada da olmamışam. İlk dəfə olacam orada. Şükürlər olsun ki, bu tarix indiyə qədər qalıb. Mirzə Ələkbər Sabir adına olan məktəb buradadır. 1910-cu illərdə Mirzə Ələkbər Sabir bu məktəbdə dərs deyib. Məktəb meydanda yerləşir. Mirzə Ələkbər Sabirin heykəli olan yerdə yerləşir. Heykəl oradadır, məktəb də buradadır. Çatdıq Mirzə Ələkbər Sabirin heykəlinin yanına. Mirzə Ələkbər Sabirin heykəli meydanda yerləşir. Elə ki, çəkiliş edirdim, gəlin maşınlar gəldi. Elə dedim, onları da çəkim, maraqlı olsun. Balaxana həqiqətən gözəl bir yerdir. Mənim çox xoşuma gəldi Balaxana. Çox təmiz, çox gözəl. 24 saat mühafizəsi olan bir yerdir. Çox gözəl. Burada maraqlı bir şey var, onu da göstərəcəm sizə. Yəqin ki, bu filmi izləmişsiniz. Məşədi İbad filmi.
Bu hambaldır. Bu da Məşədi ibadır. Hasardan o tərəfə boylanır. Qardaş da oturub burada. Qardaş bir dənə qəşəng Bakılı qız idi baya. Ha? Mikrofonu yaxına verim ya. Çok sağ ol. Çok sağ ol. Gözelliklerle dolu Balakanı. Çok güzel. Evet, bu kadar. Sağ olun, salamat kalın. Gelen videolarımızda görüşene kadar.